Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi ikinci dəfə ödənişsiz erməni dili kursu təşkil edir. Kursda erməni dilini öyrənmək istəyən magistr və ya doktorantura dərəcələrinə malik olan dövlət qurumlarının nümayəndələri, jurnalistlər və gələcəkdə elmi fəaliyyətlə məşğul olacaq gənc tədqiqatçılar iştirak edə bilərlər. Ən böyük problem limit məsələsidir. Ona görə ki, bilirsiniz, kurslar effektiv olmaz orada bir 100 nəfər olsa. Ona görə biz düşünürük ki, keçən il yəni təcrübəyə əsaslanaraq bizim kursda 14 nəfər tələbə var idi. Tələbə deyəndə onların arasında müəllimlər də var idi, administrasiyanın, prezident administrasiyanın nümayəndələri, digər nazirliklərin nümayəndələri var idi. Bu il hər dəsə biz nəzərdə tuturuq 20, maksimum 25 nəfər. Yəni ondan çox olanda kurslar effektiv olmur. Dərslər sentyabr ayının 30-unda başlayacaq və 6 ay davam edəcək. Tədris həftənin çərşənbə günü mərkəzdə əyani şəkildə, şənbə günü isə onlayn şəkildə keçirilməsi planlaşdırılır. Hər ayın son dərsində test imtahanı və kursun axırıncı ayında biliklərin qiymətləndirilməsinə dair yekun imtahan təşkil olunacaq. Dərsi 2 dəfədən çox buraxan şəxslər proqramdan kənarlaşdırılacaq və əvəzində digər namizəd dərsə qatıla biləcək. Keçən il təcrübə göstərir ki, kurslar pulsuzdur. Yəni ki, biz bunu öz üzərimizə götürürük. Bu dövlətin vəsaitidir və biz istəyərdik ki, dövlətin vəsaiti səmərəli istifadə olunsun. Bəziləri təəssüflər olsun ki, keçən il kurslar pulsuz olduğu üçün keyf istəyəndə gəlirdilər, gəlmirdilər, dərsləri buraxırdılar, dərsləri ciddi əməl etmirdilər və mən bir mənalı olmaq demək istəyirəm ki, kursları da iki dərsdən çox buraxan tələbələr elə birinci ay xaric olunacaqlar. Dərsləri və müəllimin tapşırığı, onun vəzifəsindən harada işlədiyi asılı olmayaraq, yəni ki, əgər xüsusən dövlət qurumundan gəlibsə və müəllimin tapşırığını yerinə yetirmirsə, biz həmin dövlət quruma məktub yazacağıq ki, filan nümayəndə kursdan xaric olunur. Ərizə qəbulu bugündən başlayır. Müraciət üçün son tarix sentyabr ayının 25-idir. Maraqlanan şəxslərdən CV-lərini və işlədikləri qurumdan və ya elmi rəhbərlərindən tövsiyə məktubunu göstərilən elektron ünvanına göndərmələri xahiş olunur. Bilurə Mikayıllı, Bəhruz Abbasov, Baku TV.